Erməni silahlı birləşmələrinin daha bir qrupunun Bakı Ağır Cinayətlər Məhkəməsində cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Məhkəmə prosesi hakim Azad Məcidovun sədrliyi ilə keçirilir. Hazırda prosesə təqsirləndirilən şəxslər ifadə verir. Dindirilən Feliks Qırqaryan özünü ittihamlarla qismən təqsirli bildi. O qeyd etdi ki, ötənin noyabrın 21-də komissarlığa çağrılıb. Ayın 27-sində komissarlıqdan hərbi hissəyə, daha sonra silahla təchiz olunub, Laçına oradan isə Hadrut'a göndərilib. Dekabrın 13-də Azərbaycan hərbiçiləri tərəfindən saxlanılıb. Hakim bildirdi ki, təqsirləndirilən şəxsin ibtidai istintaqa verdiyi ifadələ sərbəst ifadəsi arasında ziddiyyət var. Bu səbəbdən onun istintaqa verdiyi ifadə elan edildi. Feliks Qırqaryan məhkəmədə verdiyi ifadəni təsdiqlədi. Məhkəmə qarşısında çıxış edən Verd Ambardaryan da eyni məzmunlu ifadə verdi. Azad Məcidov açıqladı ki, bu şəxsində ibtidai istintaqa ifadəsində ziddiyyətlər olduğu üçün məsələyə aydınlıq gətirilməlidir. Təqsirləndirilən şəxs ibtidai istintaqa ifadəsini təsdiqlədi. Dəstənin digər üzvü Andranik Mikelyanın sözlərinə görə onlar həmin ərazilərin Azərbaycana aid olduğunu bilməyiblər. Təqsirləndirilən Arsen Vardanyan və digərləri məhkəmədə eyni məzmunlu ifadə verdi. Qeyd edək ki, erməni silahlı birləşmələrinin daha bir qrupunun məhkəmə prosesi davam edir.